Əziz dostlar, istəkli tamaşaçılar, hal-hazırda müşahidə etdiyiniz kimi İstanbul Büyükşehir Belediyesi Məzarlıqlar Müdürlüyü tərəfindən tabloların önündeyik. Bura Çiçəkçi Camiydi və biz Türkçülük nəzəriyyəsinin banisi, böyük filosof, böyük mütəfəkkirimiz Əli Böyüksənizadənin ziyarətinə gedirik sizinlə bərabər. O bayraqlardan gördüyünüz kimi Əli Böyüksənizadənin məzarıdır. İkinci dəfə də ziyarət edirəm. Bir dəfə də ziyarət qismətim olub. İstanbul Azərbaycan Kültür Evinin başkanı Hikmət bəy buradadır. Yanında. Salam, hər vaxtınız xeyir olsun, ziyarətiniz qəbul olsun. Salam. Salam. Hikmət bəy, sağ olun. Keçən dəfə gələndə biraz qəbir fərqli durumda idi. İndi hiss olunur ki, məzar, burada bayraqlar var, burada adlar yazılıb və bu dəyərli insanları tanışdırın bizdən. Əli bəyin ruhu şad olsun. Məzarı yapmaq əlbəttə ki, güzəl bir şeydir. Buyurun, buna danışın. Elim sıxdı. Hə, danışa bilər. Şimdi, tabii ki Əli bəy Hüseynzadə sadə Azərbaycan tarihine deyil, Türk tarihine mal olmuş bir dəyərimiz, bir şahsiyyətimizdir. Bunun məzarının burada olması, bu şəkildə yapılması əlbəttə ki güzel bir şeydi, gurur verici bir şeydi. Ancaq bu məzarı layığıyla yaşatmaq, təmiz tutmaq, bunun adına layık, şanına layık bir mezar kimi bakmak da onun, o milletin evlatlarının yapması gereken şeydi. Biz de burada sağ olsun bu konuda onun da altını çizerek söylüyorum. Ganire Hanım'ın da böyle çabasıyla bu bayrakların burada dikilmesi, düzenlenmesi yapıldı. Ancak burada mezarların üstündeki güller büyük bir problem yaradır. Bu probleme göre ki burada ağacın bütün pürenleri tökülür bunun üstüne, çiçekler barınmır. Durmadan bu çiçekler yenilenmek istiyor, bakım istiyor, sulanmak istiyor. Ve bu konuda da biz elbette ki her geldiğimizde bunu yapırdık. İndi bu işi, bu gördüğünüz kızımız ve oğlumuz sağ olsun neneleriyle birlikte üstlendiler. Bizle tanıştırmadınız. İndi onu söz yerine düşen de tanıştıracağım. Zinət Hanım Rızayeva ve Nuray Qulusoy ve aynı zamanda Seyit Qulusoy, bunlar burada yaşayırlar, bu mahallede yaşayırlar ve buradaki bu mezarlarında bu şekilde olmağı, o kirli, bakımsız olmağından gelip, onlar da narahat oldular. Gelip temizleyirler mezarları, öyle mi? Her hafta düzenli olarak gelirler, burada temizleyirler. Ve buranın sulamasını yapırlar, düzenlemesini yapırlar, gelirler. Ki bunlarda da o milli ruhun yaranması da bir şeyin olur. Elbette ki milleti millet yapan şey de o tefekkür sahibi insanlarına sahip çıkmaktı. Bu balalarımız da böyle bir çalışmanın içindediler. Ve indi de bugün gördüğünüz gibi sulamaya gelmiştiler, bakımını yapmaya gelmiştiler. Geçen günlerde bir çiçek ekimini yaptık. Ancak yeniden bir düzenleme yapılıptı. Bizim bilgimiz dahilinde değil bu. O ektiğimiz çiçekleri gazıplar, töküpler. Yerine yeni bir şey ekim yapıplar. Burada da demek ki burada sahipsiz değilin bir görüntüsü kimidi. Sağ olsun her kim ne yapıpsa teşekkür ederiz. Şimdi istiyorsunuz bu konuda Zinət Hanım duygularını söylesin. Zinət Hanım buyurun. Size çok teşekkür ederim. Nevelerinizle beraber bütün Azerbaycanlıların gurur yeri olan Əli bəy Hüseynzadənin mezarıdır bura. Əli bəy Hüseynzadənin mezarına qulluq etmek gerçekten bizim için şereftir.
Yani bu şahsen ben bunu etsem benim için şeref olar. Yəqin ki bunun məsuliyyətini siz de dərk edirsiniz. Bəli. Biz Azərbaycandan gəlmişik, Bakı şəhərindən. Azəri Türküyük. Nəvələrimlə gəlmişəm. Qızım təhsil alır burada. Mən də gəlmişəm nəvələrimə qulluq eləyim. Hikmət bəy bizi tanış elədi. Əli bəyin məzarı ilə tanış olduq. Biz özümüzə çox böyük bir şərəf bilirik. Bir millətçi, bir Azəri Türkü olaraq bura qulluq eləmək. Əli bəyə eyni zamanda onun xanımının qəbrini təmizləmək, su səpmək, bunlara qulluq eləmək bizim çox böyük qürur yerimizdir. Şəxsən mən və uşaqlara da belə bunu həmişə aşılayıram ki, bizim keçmişimizdir, sizin axsaqqallarınızdır. Siz bunları həmişə unutmayın. Qulluq eləməlisiniz, xidmət göstərməlisiniz. Bu bizim bir vətəndaş olaraq borcumuzdur. Çox təşəkkür edirəm sizə, minnətdaram, həm özünüzə, həm nəvələrinizə. Çox sağ olun uşaqlar. Biz də çox təşəkkür edirik. Sizin sözünüz var mı? Bəli. Mənim üçün də çox böyük bir qürurdur Əli Hüseynzadə bəyin qəbrini sulamaq. Bu çox böyük bir şərəfdir. Mən çox sevindim bura gəldiyim üçün. Mən sulamağı da çox sevirəm. Amma haranı, o çox önəmlidir. Bura Əli bəy Hüseynzadənin məzarıdır. Bax, bacın dedi ki, şərəflidir. Bax, onun məsuliyyətini dərk elə. Mən əziz izləyicilərin nəzərinə çatdırıram ki, bu gül balalar, müşahidə etdiyiniz kimi bu gül balalar Əli bəy Hüseynzadənin məzarının yaxınlığında yaşayırlar. İstanbul Azərbaycan Kültür Evinin başkanı, dəyərli Hikmət bəyin təşviqi ilə, istiqamətləndirməsi ilə ki, burada çox dəyərli bir şəxsiyyətimiz var. Əli bəy Hüseynzadə burada yatır. Əli bəy həm də bizimlə eyni torpaqdandır. Əslində o, Türk dünyasının hər bir nöqtəsində sevilən bir şəxsiyyətdir. Amma gerçəkdən mən bir Salyan doğumlu olduğuma görə hər zaman bununla qürur durmuşam. Doğulduğum torpağın ən möhtəşəm şəxsiyyəti burada yatır və bura İstanbula gəlib onu ziyarət etməmək deyə bir fikrim, bir düşüncəm yoxdur. Ona görə bu gün də bura gəldim və təsadüfən bu əziz balalar o ziyarətdə olduqlarını görüb çox qürurlandım. Nə yaxşı ki, bizim əcdadlarını unutmayan yeni nəslimiz var. Nə yaxşı ki, bizim Türkiyəmiz var ki, bizim ulularımıza, Əli bəy Hüseynzadəmizə, Məhəmməd Əmin Rəsulzadəmizə, Fəriköydə Əhməd Ağoğlu yatır, onu da ziyarət etdik. Bizim üçün bu torpağın hər qarışı, Türk dünyasının hər qarışı vətəndir və o vətənin biri də Əli bəy Hüseynzadənin uyduğu bu Qaraca Əhməd məzarlığıdır ki, o məzarlığı bizim üçün gerçəkdən bir müqəddəs hesab edirik. Həm də Əli bəy Hüseynzadənin orada bu Azərbaycan və Türkiyə bayrağı ilə süslənmiş məzarına. Ruhu şad olsun, mən bütün Azərbaycan türklərini bax bu müqəddəs məkanı ziyarətə dəvət edirəm. Əvvəlki illərlə müqayisədə məzar daha da təmiz görünür, güllər, çiçəklər yerindədir. Buna görə də Hikmət bəy başda olmaqla hər kəs, Zinət xanım və nəvələrinə də təşəkkür edirəm. Və bu qəbrin hazırlanmasında əmək olan hər kəsə də öz təşəkkürümü bildirirəm. Uzunlar dilimin həqiqətin əzəmi. Nə qoyular deyim, nə kəsilər mi? Ölməz Əli bəy bunu yazmışdı bizə. Əli bəy, əziz Əli bəy, çox sayğılı, sayğıdəyər Əli bəy Hüseynzadə. Sizin rəsər zamanında o ənənə davam edir. Əli bəy həm də jurnalist idi. Əli bəy deyirdi ki, nə qoydular deyəyim, nə kəsdilər deyim. Biz sözümüzü deyirik. Haq sözünü deyirik və düşünürəm ki, o ənənə, o Əli bəy Hüseynzadə ənənəsi hər zaman davam edir və davam edəcəkdir. Nur içində yat, böyük insan, nur içində yat, böyük fəkkir.